Sumqayıtda əmək yarmarkası keçirilib, 20-dən artıq müəssisə 100-dən çox vakansiya təqdim edib. İlk dəfə əmək yarmarkasında gəlmişdim iş üçün və artıq burada özüm çalışıram, yəni işə düzəlmişəm. Bir zamanlar iş axtaran kimi əmək yarmarkasına gələn müsahibimiz indi özü işə götürən qismində müraciətləri qəbul edir. Müşahidəmiz zamanı şahid olduq ki, vətəndaşların əksəriyyəti işğaldan azad olan Qarabağda işləmək arzusundadır. Qarabağı çox sevirəm, bütün torpağımı sevirəm. Əlbəttə ki, mən olsa işləməyə canla başlayım. Əmək yarmarkasında iştirak edən vətəndaşların aktiv şəkildə müraciətlərini nəzərə alırıq və Qarabağda olan işlərə həvəsin nə dərəcədə böyük olduğunu şahidi oluruq. Bu, həqiqətən bizi sevindirən bir haldır. Əsasən, inzibati işlər üzrə olan vakansiyalara daha çox müraciətlər vardır. Yarmarkada 100-dən çox iş yeri təqdim olunub. Onlardan 96-sı peşə tələb edən, 18-i isə ixtisas tələbi qoyulan sahələrdir. Şərtlər tamamilə əmək məcəlləsində tənzimlənir. Fəhlə və qulluqçu üzrə vakansiyalarımız var. Yaş kateqoriyasına gəlincə agentlik tərəfindən belə bir məhdudiyyət yoxdur. 18-65 yaş arası hər kəs yaşadığı ərazi üzrə müraciət edə bilər. 2023-cü ildə universiteti bitirmişəm, qrafik dizayneri üzrə bitirmişəm, vakansiyaya uyğun, yəni bura müraciət eləmişəm. Yarmarka sayəsində hətta iş təcrübəsi olmadan da kariyerə qurmaq mümkündür. Sıfırdan işə başlayan üçün vətəndaşlar üçün münasibdir. Yəni təcrübə istəmir vakansiya. Yəni yaxşıdır şərtlər. Hal-hazırda bizim bankda deməli ipoteka və mənzil satışı üzrə mütəxəssis, xadimə vakansiyası üzrə mövcuddur və həmçinin inzibatçılıq üzrə kiçik mütəxəssis axtarılır. Bu tip yarmarka ilin sonuna qədər davam etdiriləcək və vətəndaşlarımızı da burada aktiv iştirak etməyə dəvət edirik. Qarabağda köçlə bağlı vakansiyalar təqdim olunub və iştirak edən vətəndaşlar həmin vakansiyalara tanış olurlar. Uyğun olduqda dəvət olunur müsahibəyə və işlə təmin olunmasına dəstək göstərilir. Yarmarkada ümumi vakansiyalar üzrə çilingər, operator, ekspeditor, satış təmsilçisi, xəzinədar, keyfiyyətə nəzarət üzrə mütəxəssis, mühasib kateqoriyaları üzrə iş tapmağa imkan yaradılıb. Şamilə Şamil qızı, Zaur Dadaşov, Əntiqə Fərəcova, ASTV Xəbər.